Salam değerli izləyicilər. Sizləri Romanuşşa şəhərcində Naxçıvan restoranının 50 metr əlinə salamıram dostlar. Mərkəzi kanalizasiya sistemi, məktəb, bağça, marşrut xətti evimizin 50-60 metrindən keçir dostlar. Kim məktəbə, bağçaya, yola yaxın ev axtarırsa diqqətlə qulaq asın dostlar. Evimiz 5 otaqlı 120 kvadrat metrdir dostlar. Evimiz çox səliqəli evdir, təcili olaraq satılır dostlar. Evimiz gördüğünüz kimi demək, həyətimiz döşənib demək-baxla, həyətimizdə əlavə olaraq hamam salon evimiz var və burada bizim bulağımız var dostlar. Gördüğünüz kimi evimizin həyətinin çöl fasadı, yəni işləmə, əllə işlənirsə, yəni bunu, buna nə deyirlər? Mozaika. Mozaika istifadə olundu. Burada qabancıq, yəni şəxsi istifadəsi üçün inşa olunur. Gördüğünüz kimi dəmir barmaqlar zaten hər biri mövcuddur. Ehtiyac su çənimiz var. Buyurun evin daxilinə mən sizi tanış edeyim dostlar. Evimiz ümumi yenə deyirəm 5 otaqdan ibarətdir. Burada bizi koridor qarşılayır. Bax burada bizim əlavə olaraq bir uşaq otağımız var. Oranı göstərin. Evimizin burada mətbəxi var. Dostlar, plus səhətlərindən də biri evimiz tam əşya ilə satılır. Sadəcə olaraq evdən soyuducudur. Plazma televizordur. Bir də burada stol var. O çıxacaq. Qalan evdə nə görürsünüz hər biri qalacaq. Və burada bizim bir uşaq otağımız dostlar. Evimiz tam hazır vəziyyətdədir. Kimsə istəyərsə aboyunu qapısını dəyişər, o öz işidir. Və əlavə bir dənə də dostlar, plus məsələsini deyim, nədir? Evimizin, həyətin torpağın çıxarışı var. Katastr çıxarışı mövcuddur dostlar. Burada gördüyünüz əşyalar hər biri qalacaq, konserve kimi qalacaq. Bax, bu plazma televizor götürüləcək dostlar. Sənəd torpağın çıxarışıdır. Və burada bizim əlavə hamam həyət yolumuz. Bax, burada gördüyünüz uşaq mebelləri hər biri qalacaq. Evimiz 5 otaqlı 120 kvadratdan ibarətdir dostlar. Videonun sonuna qədər izləyin. Dəstək olmaq istəyirsə bizə dostlar, bəyənib takip atın. Evimizin start qiyməti 115.000 manatdır. Real alıcı olsa, endirim evin sahibi tərəfdən olacaq. Kimə maraqlı olsa bizlə əlaqə saxlasın. Nömrəmiz səhifədə qeyd olunubdur. Diqqətiniz üçün təşəkkür edirəm.